Merhaba dostlar, mən şimdi sizə bir mod təqdim edəcəyəm. Bu modun adı Toolbox modudur. Burada çoxlu əşyalar olur. Siz birinci növbədə Block Launcher'ı yükləməli və Block Launcher'ı yüklədikdən sonra Play Store'a girib Toolbox yazmalı və oradan Toolbox for Minecraft'ı indirəsiniz və belə bir şəkil gələcək sizə. Bu şəkili basdıqdan sonra siz orada Download'i basmalısınız və Download'i basdıqdan sonra Black Lamp Black girsiniz. Block Launcher'a girin və beləliklə göstərəcəm sizə. Açdı. Hə, gördüyünüz kimi açdı və girirsiniz. Block Launcher'a girdikdə siz Survivor'da ürəyiniz istədiyi bütün hər şeyi eləyə bilərsiniz. Və sizin çoxlu ürəyiniz istədiyi əşyalar vardır. Bunu basdıqda burada istəyirsiniz bir dənə, belə elədikdə isə 255 dənə, belə istədikdə isə 65 dənə, cencel isə çıxmaq istəyir. Sağ olun arkadaşlar, görüşənə dək.